بسم الله الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه أحمد ربي على نعمة التوفيق ونعمة الكتاب والسنة ثم أصلي وسلم على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين ربي اشفقني صدري وأبدر لأمري واحفظ فقدة من لسان قبل أما بعد فت. Ve geçen dersler bu <laughs> meşiyetle tevazı hala biz evliya hakkında maçtık. Ve <laughs> dedik ki meyyarı kitab ve sünneye Yani hakikaten bu insan Allah'ın dostudur yoksa kimin? Mesela kitab ve sünneye Hatta şöyle tabi bir de Allah, Rahimahullah diyor ki اَجْمَعَا Bizim evliyalarımız icma ederler. Gövde ister uçan olsun, ister üstündeki gezen olsun, <laughs> kitabda şeye sıtkı vâfik olmadıkça hiçbir şey ona kabul olmaz. Hiçse kitabın cematiye bağlı olmaz. Bu güçlü bir meyyardır kardeşler. Çok güçlü bir meyyardır. Bununla hakiki evliya <laughs> da sahta evliya bilinir. Ve <laughs> Bəzlər haqqında sizə xəbər verəcəm. Təsnif olub, bütün sənədlər olub, nəyə uyğuya, bu kitablardır. Əvlanın son diləsi, son həddi. Ən yüksək diləsi. Əslin and yadlandır. Əhkidə də su yol, rafiliyun ismayilik minəl-gula hədis alimlərindən, yəni Qurani təhrifini görən, sahabəyi bu səh görən və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm-in gələrlərinə dib uzadan hədis bir əqidəli bir insandır. 8 rəqəbə ilə səndən Əhməd Əl-Bədəvi. Nəki gəlirlər, fəaliyyətinə görə dəlumatları ziyaretini eləyəndən sonra Məkkədə bir müddət qalırlar. <laughs> və <Ve> birdən e'tezələ arda'inə yolmə <laughs> nəsə baş verir, hadisələ baş verir. Ya itizal edir, çekilir, çəkilir. İnsanların ayrılır. 40 gün <laughs> yemir, içmir və heç kəsi danışdırmır. Yəni, vəh olur, yəni. Subhanallah ve insanlarla işareyle danışmaya başlıyor. Ve havle ve lafı ve lafı. onun hakkında yazılan mendelere göre, görersen ki vehi iddiyatındadır. Halbuki vehi Seyyidil Muhterim Nebine Muhammed sallallahu aleyhi ve sellem'den sonra artık hiç kime gelmeyecek. Ve sonra onun <laughs> valideyni Mesir diyarını gösterir elbette de gelir. Kerametlerini, meşhur kerametlerini kitab ve sünneye ve göreyim ne meydana çıkar. <laughs> Misir'e gelende Misir'in bütün meşhur türbelerini tavaf edir. Hatta rivayette yazılır ki tevaf elemediği gelir ve türbe kalmış. Elde edelim kitab yani. Allah'ın evi olan Kabe müşerrafının başka yeri tavaf edemeyin hükmündedir şirkul ahbam. Etikad ve ibadet yaptıydı. Ve en çok <coughs> iktina gösterdiği, tavaf elediği kabirde İbni Hallac'ın kabir olur. İbni Hallac ve ma edraken İbni Hallac. Şimdi İbni Hallac İslam ümmeti alimleri onun tekfirine icma etmiş bir insan. Nedir İbni Hallac? İbn Hallac dedi ki: "Ben oyam, o benəm." Um, İbn Hallac: "Tasavvufun en saf insan Allah'ı en çok tanıyan insandır. Allah'ı en çok tanıyan insan tasavvufudur." "Ne gücü var, ne kuvveti var." dedi. "İbn Hallac'ın içinde giyimi sadece O'dur." İbn Hallac'ın meşhur sözlerinden: "Cübbenin içerisinde gördüğünüz hele yalnız O'dur." Yanında bir de Nəsə onda biz də bir nəfər onu öz evində yaşamğa təklif edir və evin içində yox. Üst katında yox. Məhz tavanın üstədir. Tavanında yaşamaq istəyir. On gün namaz qat durdurdu. Heç qalışıb orda namaz durdu və heç vaxt cemaat namazlarına gəlmir. Məşhur kəlamətlərdən İbn Zəqiq el-Ərid, Rəhimehullah, bir dəfə şikayətə gəlir onun yanına. O ulamadır ki, İbn Zəqiq el-Əridin xasiyyət naməsini və avtobioqrafiyasını araşdırdıq. Şeyxin öz əsərlərində baxdı, heç nə yoxdur. Yalnız həmin oxşatda var. İbn Zəqiq Ərəbi Əl-Əyidi <coughs> rahimehullah gəldə şikayət edir ki, insanlar sənin cemaat namazlarına və cümənə gəlməməyinə şikayət edir. Və İbn Zəqiq yubuğ məhəlləsinə qorus bu keramət səbəbi ki, Ərzəlin kitabının İbn Zəqiq bir göz bel fonunda şəhərın ortasında heyət olur. Zəhrən ortasında olanda doğru simalı bir kişi gəlir. Uzun saqqallı, bəz libası. Və məlum olur ki, həmin bu kişi Xıdırdır. Halbuki biz ən əvvəl cəmaətinin dediyinə görə Xıdır aləylə salam dünyasını dəyişib, artıq yoxdur. <laughs> və soruşur ki, İbn Zəqiqdən: "Sən burada nəyisən?" Diyor ki, ben geldim, Ahmet dede ve şikayet edeyim ki, insanlar sen namaza gelmemeyin hakkında tartışır. Ve diyorlar ki, sen namaza gelmiyorsan ve namazı böyle görmüyorsan ve mescide böyle inmiyorsan ve hiç bak seni Allah için hukuk ve secde eden böyle görmüyorlar. O da yumruğunu benim sineme vurdu ve ben burada yemedim. <laughs> Rivayetlerinde gelir ki, kılıp ona diyor ki, sen hiçbir zaman haklısan, Yok. bir yox. İsə sən yaşadığın yerdən 60 il məsafə uzalanda. La havla. Bədi səni buradan ondan başqa heç kim çıx olmayacaq. La havla. Mədət et ona, yalvar, yenə yani səsla. Qılıq, kişidən sözdür. Mədət elə yalvar ondan <laughs> ki, sən gəltəsən. Yoxsa sən burada əbədi olacaqsan. Sura ikiyəki müsəlman alim olan ki, təqiq layiq başqır ona mədət elib yollarımağa. Halbuki məşhur imamdır, məşhur qaldığı. Zamanında sələfidir o. Başlayıb mədət elib ona yollarımağa, ondan biz istəməyə vasər və sar və s. vəsaitlə. Və Ve birdən həmin insanın simasında eyi insan orada feydə olur. Yəni üzü bağlı, üzü bağlı olduğu görünür. Və ona ki ruhumuz hansına buruş və təzədən istiqraq olur öz yerində, öz ölkəsində. Həmin bu ar-rafizul <coughs> ismaili olan Seyyid Əhməd bəldi ilə bağlı olur. Heç onun üzünü görmürəm. Dəyin ki rü'yəti bir rəcül. Rü'yəti bir rəcül. Mənə baxmaq bir can tələb edir. Yəni baxan ölməz. Niyə görə bilirsizmi? İddia edilir ki onun nurunu hal qətirdən heç nə mümkün deyil. Yəni silah e, uyan iddiasında da silahla idyasındadır. Da şahidlərdən biri Abdurrəqid adında bir nəfər. Bir <laughs> ki şeyxə mənəlünə baxacam. Bir ki sən bilirsən ki mənə baxmaq bir can tələb edir. Baxar ölməzd. Bir ki razıyam ölməyə. Seç ki bir dəfə sənin nur cəlalını görüm. ve özünü aşırılığı göstermekle ölür. Erzirin kitabı için Allah Nebisi sallallahu aleyhi ve sellem insanların en şereflisi, yüzü en nurlu, en paş olan Uhud dövüşünde mübarek yüzünü yaralıyırlar Dişini sındırırlar da. Aydındır. Hatta Gureyş onun yüzüne gözleri sürür aleyhi sallallahu aleyhi ve sellem mübarek şeref yüzüne. Buna beraber hiç kim ölmür, hiç kim helak olmur. Bu ise bunun yüzüne bakmanla insan helak olur. ala havz ila quwwati al-ibadah ardil istaba al-miyah wa kalamat al-sabe yudun al-ish. Wa sonra kalamat al-laqarts. Tayibni hala icin eladi sünnələri başqın eləməyə. Ana huwa huwa ana. Men oyam ve o menəm. Allah hafdında. Wa sonra başdır ifratı daha dıma. Nuhu gəlisində göğüylə bərabər xilaf edən mənəm. Musa şun denizi aralayan ve onu xilas eden. Meyrac'da Muhammed benim yanıma geldi ve arşın üzerinde beni gördü deyir. La havle ve la kuvvete illa billah bu kerametleri el deneyin. Ve sonra kerametler laf artır. Tabi ki duası müstecəb idi. Dırnağ arası. Ve din üç dua etsin. hər gün dualarından ikisini qəbul etdi və bir, birini qəbul etmədi. 1-ci qəbul olan dua beləsidir: Allahdan bütün kainatın idarətini istədi və verdi. Bütün kainatın idarətini istədi və verdi. Yəni bütün kainatın idarəti yəni, bundan sonra onun əlindədir. Və doğrudan da, Əhməd bədəvi cemaəti ki, onun Mənbuzna gəlirlər 8 milyon adam il ərzində, hamısı bu etiqada inanmış. İkinci müstəcəb duasının nə oldu bilirsiniz bu qardaşlar? Allahdan əhd aldım ki, mənim yolunda olan, hətta müstəmnən olmaqda belə müstəcəbə gəlməlidir. Hətta məsəl olmayım. Belə də şərh görür. Mənim yolunda olan, fəriqətində olan, mənə təbə. Hətta müstəmnən olmaqda belə cənnətə girməlidir. La havlə və la quwwət illə billah. Əzrin səbəb. Rasulullah sallallahu əleyhi və səlləm insanların ən şərəflisidir. Katil Enbiye ve Mursalin. Anasını, atasını cennete sala bilmir. İman etmediğine göre. Ona en sevgili insanlar var derken. Hissi olarak. Ve gözleri yaşarır. Onlar için Allah'tan bağışlanma istiyor. Dua istiyor. Allah'ın icazı verilir. Sonra geldiğini ziyaret edemeye anasının izin alır Allah yalnız geldiğinin üzerinde durmağı izin verir. Muhammed sallallahu aleyhi ve sellem'e böyle bu verilmedi. Bu insan ne diyor? Nəyin tariqətində olan yol mətabığı olan hətta bir səhnə olmasa belə bizə gələcək. Təsəvvür elin, Məhəmməd sallallahu əleyhi və səlləm şəriəti, onun gətirdiyi şeyləri inkar edən zanadul fəcratul kəfərə istəcə girməli mədam ki ona fayda olsa. Və la havla və la quwwata illəh. Əzəbi insanpada sünüyə bu kələmətləri görünə çıxır. Və bütün duası, bu duası artıq müstəcəb olmadı. Rəbbimdən cəhənnəmə girməyi istədim. Hah, <coughs> oh, əselam. Rəbbimdən cəhənnəmə girməyi istədim. Duama cavab verir nədir? Dedi ki: "Qulum, <coughs> sən cəhənnəmə sözən məcburam cəhənnəmə, cənnət kimi yəm yaşıl bostanı çevir." Məcburam cənnət, yəm yeşil bostan çevirəm. Bundan başqa işte. istə. Baş ver istəmədim. Allah nəbici sallallahu əleyhi və səlləm buyurur ki, əna aq qinnəllah. Mən insanlar arasında Allahdan ən çox qorxan birəm. Buyurur nəbiullah sallallahu. Və axşə nə insanlardan Allahdan ən çox qorxanıyam. Və cəhənnəmdən qorxurdum. وَلَا أَدْرِي مَا يُفْعَلُ بِي وَلَا بِكُمْ الله في ان الله يقولون ان لا يقولون ان الله يقولون ان أبو بكر صلّى الله والمرسلين ان ان الله إنسان ان الله يقولون ان الله يقولون ان الله يقولون ان الله يقولون Çünki deyildi ki, mənə əgər cəhənnəmə salsan, o zaman məcburam ki, cəhənnəm yam yaşıl qostan olsun. Fələ həvlə quvətə edəyib. Fəzlət və kəramətlərindən həyatı boyu heç vaxt namaz durmuyor. Heç vaxt. Heç vaxt. Və heç vaxt ruhu və Əl dilin bunu kitabda sınmıyor. Həqiqi etibadı da rahatlıyıb. <laughs> əlisnəyinə yeməndi. Buullar məsəçə dünyanın ən nəşr uçbudur. Mərkəzində yerləşir təsir olsun. Və həmin kəlamətlərində də səhrinin deyir ki, mənim rəhmətim gəzəbə məğlup gəldi. Mənim rəhmətim gəzəbə məğlup gəldi. Onu da zikr edildə kitablarında çünki mövcud bunu onlarda sevpədə bir övrücü dəhşət hadisə baş verir. 8 milyon insan gəlir və 8 milyon insan şənlenir. Döşənin bütün növləri icazə verilir. Hətta nəişə, narkotik maddələr, <laughs> içkilər, hətta qadınlar da kişilər bir-birinə qarışır. Lina. Səbəb də nə olur? Günləri Hey Əhməd bəzdədin rəhməti qədərinə gələn günüdür. Mövlud günüdür. Bu eşkattır. Mövlud günüdür. Yəni, <laughs> nə baş versə də o bağışlayacaqdır. Və ilə ahi kelam. Daha neler neler neler. Ve gəlbə budur ki, kardeşler, ee, ne çok inananlar var bu etikada. Ne çok inananlar var. Necə ki, elm tələbələrindən biri danışır. Mister Zeydindir axşətdim. Və dedi ki, məndə falan yer var. Və ücrəni danışdıq müqabilə. Axşətiminəndə dedi, bismillah əvəzinə bismis Heyd el-Əhməd el-Beldi. Maşallah dostada. İndi yarajul bismillah. Başladı məni dəvət etməyə. Yavaş-yavaş, asta-asta və davət elədik bu qızışıtdı və dedik sos qəzəbinə gəlirsən. Necə davəti axıra gətirdim. Və sonra təzə tökshələrlədim. Kitab əcim nədən dəlillər gətirdim. Mütəşərrə oldu ki, mənim ola. Rahula və labu dilə. Və düşən axırda dediyim sözlər bu oldu ki, həqiqətən onun ərəyindən bu qədər danışdım. Necəb qəzəbinə gəlmədi? Çünki çünki onun əsli bağışlamaqdır. Onun bağışlama rəhməti hər şeyə hədeltaçı. Və rahmətu vasiat kullə şey. Onun rəhməti hər şeyə hədeltaçı. Həmişə məşhur onun sözü olan onun rəhməti qədəmə qalib gəlmişdir deyirik. Bu məşhur bir ifadədir. O ki qəllə əvliyaullah as-salihin huve uləma'r rabbaniyy. Həqiqətən Allah dostlarına gələr bax. Malhasır onlar Rabbani alimlerdir. Kitapla çinenden üzeridir. Kitabesinden kalkar. İnşasının çineni diye rahmanullah dir <coughs> evliyalarımız icma ettiler ki ister göyde uçan olsun, istersun üzerinde gezen olsun, kitapla çinmeye el olmaz. Hıf kıtıp -kı kitabesindenle olmadıca hiçbir keramet kalmaz. Bu kuraldır arkadaşlar. Allah spanlardan bizdə sabitlik və şübhə və şəhvətlərin şəhrindən Allahdan qorumaq. Nə qərarızdan istirə. Allah bizə tövəd ehli etsin. Tövəd ehli kimin yanan kişilər. Bu nimetlərin ən böyüyüdür. Hər sallallahu alaihi və səlləmə Muhammedin alaihi və səlləmə